Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq. Ünsiyyət edək, yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İman Nuruna doğru. Verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Sabaha tələsin, möhtacıyıq xoş nəfəsin. Nurlu sabaha tələsin, möhtacıyıq xoş nəfəsin. Salam verən hər bir kəsin, gərəkdir salamın alam. Əssəlam aleykum, aleykum səlam. Əssəlam aleykum, aleykum səlam. Assalamu alaykum wa alaykum salam. Assalamu alaykum wa alaykum salam. Salam verin yaşda böyük olanlara. Salam verin yol üstündə duranlara. Salam verin hətta körpə uşaqlara. Assalamu alaykum wa alaykum salam. Salam verin yaşda böyük olanlara. Salam verin yol üstündə duranlara. Salam hətta körpə uşaqlara. Əssəlam aleykum, aleykum səlam. Əssəlam aleykum, və aleykum səlam. Əssəlam aleykum, aleykum səlam. Əssəlam aleykum, və aleykum səlam. Böyle yaratmış yaradan, kaldı ayrı saldı kaldan. Böyle yaratmış yaradan, kaldı ayrı saldı kaldan. Yeryüzünde her bir insan, öz dilinde verir salam. Esselamu aleykum, aleykum selam. Esselamu aleykum, aleykum selam. Assalamu alaykum wa alaykum salam. Assalamu alaykum wa alaykum salam. Salam verin yaşda böyük olanlara. Salam verin yol üstündə duranlara. Salam verin hətta körpə uşaqlara. Assalamu alaykum wa alaykum salam. Salam verin yaşda böyük olanlara. Salam verin yol üstündə duranlara. Salam verin hətta körpə uşaqlara. Assalamu alaykum wa alaykum salam. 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 Salam verin yaşda böyük olanlara. Salam verin yol üstündə duranlara. Salam verin hətta körpə uşaqlara. Salam, hörmətli ünsiyyət sevərlər. Bugün ünsiyyətimizin qonağı Ankara'da yaşayan həmyerlimiz, İlahiyyat Fakültəsinin müəllimi, dəyərli alim Vüsalə xanım Şimşəkdir. Vüsalə xanımın rəsmi dəvətlə bir neçə gün Bakıda olmasından istifadə edərək proqramımızın qonağı olmasını ondan xahiş etdik və Vüsalə xanım müsəlmanlar arasında birlik, bərabərlik mövzusunda söhbət etməyə razılıq verdi. Hörmətli dinləyicilərimiz, əlaqə nömrəmizi xatırladıram sizə, 596-71-04 saylı telefonla bizimlə ünsiyyətdə ola bilərsiniz. Vüsalə xanım, səfər proqramınızın sıx, vaxtınızın az olmasına baxmayaraq dəvətimizi qəbul etdiyinizə görə sizə təşəkkür edirəm və bilirik ki, siz dünyanın bir sıra ölkələrində birlik, vəhdət mövzusunda mühazirələr oxumusunuz. Vüsalə xanım, nədən bu mövzuya bu qədər önəm verirsiniz? Buyurun. Əvvəla sabahınız xeyir. Bütün dəyərli izləyicilərimiz, Azərbaycan xalqımı, sizləri salamlayıram və təşəkkür edirəm ki, belə bir ünsiyyət
yaratdınız ki, mən bu xalqımla əlaqə qura bilim bu şəkildə. Bilirsiniz, mövzu çox böyük bir mövzudur. Müsəlmanların qanayan yarasıdır. Xüsusilə Azərbaycan üçün bu mövzu daha da böyük və əhəmiyyətlidir deyə düşünürəm. Xüsusilə günümüzdə. Ümumiyyətlə, bu günümüzdə ki, Azərbaycanda dünyanın hər ölkəsində nəsə eləmək olar mümkündür, amma Azərbaycanda bu mövzu daha da böyük əhəmiyyət kəsb edir. Çünki burada bilirsiniz, İslam dininin hər nümayəndəsi var. Yəni, İslam dininin məzhəblərinin birləşimi, mədəniyyət yeridir bura. İslam dininin məzhəbə ayrılması özü ayrıca bir mədəniyyət abidəsidir ki, biz Esteri devrində indi bu iki qardaş məzhəbin belə birlikdə yaşaması özü təqdirə şayəndir və dünyanın hər yerində belə bir imkan yoxdur. Yəni, Azərbaycan doğrudan İslamın qardaşlığının ən gözəl nümunəsidir. Və buna heç vaxt fürsət verməyək ki, qoy vəhdət içərisində olsa, yəni parçalanma olmamalıdır. Mən bunu əvvəllə bu mövzuya Allahın kəlamı ilə girmək istəyirəm. Bir neçə ayətdə Allah bizə ayrılığa düşməyin. Xüsusilə Enfal surəsi 46-cı ayətdə Allahı və Rəsulünə itaat edin və çəkişib bir-birinizə düşməyin ki, çözülüb zəiflərsiz. Gücünüz gedər. Səbr edin. Şübhəsiz Allah səbr edənlərlə bərabərdir. Yəni, burada ayrılığa düşməyin, zəifləyərsiz. Demək ki, güclü olmamız üçün bizim üçün vəhdət şuuru, kollektiv İslam yaşama şuuru olmalıdır. Bunu biz hər şeydən əvvəl, çünki Allaha şükür, onsa Allaha inanan millət idik də. Yəni, biz İslamı indi gəlməmişik ki. Elə baxın kökümüzə, mədəniyyətimizə, necə deyərlər, kültürümüzə, İslamı bilmədən o hopub qanımıza. Həmişə Allaha tək Allahlıq olub, insanlıq, mərhəmət. Belə deyim də, yəni İslam bu məntiq önərməsi ilə əsasən başlamaq istəyirəm cümləyə. İslam haqq dindir, hamı bilir və belə deyək ki, haqq din heç vaxt bölücülük eləməz. İslam haqq dindir. O zaman üç nöqtə, İslam bölücülük eləmir. İslamın gəlməsi ilə biz bölünüb parçalanırıqsa, bu İslam deyil. Çünki İslamın özü haqq dində. Haqq dində heç vaxt bölücülük və parçalanmaya yol verməz. Ayətlər göz önündə, hədislər göz önündə. Yəni 610 ilindən 632 ilinə kimi 23 il ərzində gələn İslamdan bəhs edirəm. Sonrası isə İslam tarixidir. İslam tarixində insanların, müsəlmanların səhvi ola bilər. Məzhəblərə yol açan çox böyük, bariz səhvlər də ola bilər. Amma biz bu dəqiqə İslamı elə gözəl öyrənməliyik ki, Allahın bizə əmr elədiyi İslamı. Və görəcəyik ki, deyir İslamı. Bəli, Allahın bizə göndərdiyi və Peyğəmbər vasitəsilə bizə çatdırdığı İslamda qətiyyən parçalanma, ayrılmağa yer yoxdur. Belə bir neçə ayət, Enam surəsi 159-a baxaq. Ey Muhammed, dinlərini qruplara ayıranlar var ya, onlardan üz çevir. Onların işi Allaha qalmışdır. Bu ayəti oxuyan insan necə qruplara ayrıla bilər? Bu məsələ çox önəmli məsələdir. Yəni, və ayənin sonunda uca Rəbbimiz buyurur ki, onların işi Allaha qalmışdır. Onların işi baxın, üst çevir. Baxın, üst çevir onlardan. Yəni, nə qədər önəmli bir məsələdir. Biz bir-birimizi arxa çevirə bilərikmi? Mümkün deyil. Yenə Şura surəsi 13-cü ayətdə. O dini dost doğru ayaqda tutun və onda ayrılığa düşməyin. Və bunlar hamısı əmir siğası ilə verilib, baxın, Allah əmr eləyir bizə. Bu, eləsəz yaxşı olar deyil, əmirdir. Bir nevi necə fərz əmirdir, bu ayətlər də bizə əmirdir. Yəni, ayrılığa düşən din adına dinsizlik öyrədər. Baxın, bu qədər önəmlidir. Əgər din bizi vəhdət olmaya çağırırsa, din bizi, yəni ilk din anlayışında nə deyir? Mütləq deyir, dinin birlik və bərabər. Yəni, Həzrəti Məhəmməd sallallahu aleyhi və sələm bunu elədi. Birliklə onlar elə güclü dövlət qura bildilər. Mən biraz bu mövzunu həmişə sevmişəm ki, o 23 ili günümüzə gətirə bilim, aktualizə eləyə bilək. Yəni, siyer dərsi ya da İslam tarixi dərsi, o dərslər məktəbdə ya da universitetdə o dərsləri verəndə deyirəm ki, biz bunu tarix kitabı kimi oxumamalıyıq, günümüzə gətirməliyik. Yəni, 7-ci yüzyıl, 21-ci əsrə qədər gətirib çıxartmalıyıq ki, bugünümüzün insanına bunu daha yaxşı başa sala bilək. Yəni, aktualizə etməliyik, yoxsa tarix kitabından başqa bir əhəmiyyəti qalmaz. Din bugün necə yaşanmalıdır?
bu birlik mövzusunda ki, xüsusilə Azərbaycan, mən bura həmişə Avropanı inkişaf eləmiş ölkələri nümunə götürmək istəyir də insanlar və ya xalqımız. Mən o nöqtəyə nəzərdən də Batıya getdim. Məhməd Akifin bir məşhur sözü ilə istəyirəm başlayayım. O deyir ki, əvvəl türkçəsini deyəcəm, sonra biraz daha genişləndirim. Batıya getdim, deyir, İslam gördüm, müsəlman görmədim o devirdə. Doğuya gəldim, müsəlman gördüm, İslam görmədim. Bunu 21-ci yüzyılda, yəni son 10 illikdə Allah qismət elədi həm Amerika, həm Avropanın bir çox ölkəsində yaşama fürsətim oldu, uzun müddətli yaşama fürsətim oldu. Və müsəlmanları incələmə, onlarla tanışma və oradakı birlik bərabərliyi qoruma anlamında Batı, Qərbi Almaniyada böyük fəaliyyətlərimiz oldu. Kəşkə o təcrübələri burada daşıya bilsək. Çünki bizim Peyğəmbərimiz çox, necə deyərlər, evrənsəl də Peyğəmbəri idi. Yəni, o elə hikmətli sözləri var ki, İslam dini getdikcə gəncləşir də. Yəni, bu sözlərə görə Peyğəmbərimizin hikmət Çində də olsa gedin alın. Belə bir hədisi var. Ki o devirdə Çin müşrik idi, hələ də müşrikdir. Buradakı hikmət kim olursa olsun, siz ağıllı bir şey, məntiqli bir şey varsa ölkəmizin bu dinə xidməti üçün nümunə ala bilərik. Yəni oralarda, inkişaf eləmiş ölkələrdə də bunu gördüm. Müsəlmanların birlik bərabərliyini gördüm. Elhamdülillah. Yəni İslamın feyli şəkildə yaşandığı yerləri idi oralar. Mehmet Akif'in 100 il əvvəl dediyi sözlərin yaşam tərzini. Və Allah razı olsun, belə fikirləşək də bir, bunu necə əmələ gələ bilər, belə şey mümkündür mü deyə sual verirlər çox. Elə bilirlər ki, hamı öz elədiyini haqq gördüyü üçün bir ümmətimin ihtilafında rəhmət var ifadəsini buna bağlayırlar. Halbuki o çox fərqli bir şeydir. Elmi ihtilaf ayrı bir məsələdir ki, bunu alimlər arasında olub, bu xalqın arasında çəkişməyə, qarışıqlığa səbəb ola bilər. Hər kəs elmi tartışma, elmi müzakirə eləyə bilməz. Amma bizə lazımdır ki, hamını necə birləşdirmək üçün, kim bu mövzuda nəsə eləyirsə, çünki Allah Rəsulü fitnəyə səbəb olan qatillə eyni hökmdədir, deyir. Və bu Azərbaycanımız, gözəl Azərbaycanımız. Mən bu arada haşiyə olaraq da bunu deyim ki, çox gözəl inkişaflar gördüm Bakımızda. Siz bir müddət olmamışsınız burada, daha yaxşı çok görürsünüz. Çox gözəl bana inkişaflar var, amma bu inkişafları iqtisadi yöndə bəlkə ya da şəhərin fiziksel görünüşü olaraq görə bilirəm. Amma mənəvi yöndə bu inkişafı görə bilmədim. Və tam tərsinə parçalanmalar, çox məzhəbçilik ortaya çıxdığını görürəm. Bu bizim, bizə zərər vuran bir şeydir. Bu din deyil. İslam doğrudan da yaşamaq istəyiriksə və ya bu torpaqlarda İslamın təkrar neşələnməsini istəyiriksə, ən birinci şərt birlik bərabərlikdir. Necə deyərlər, başqa çarəmiz yoxdur. Bəli. Əsəli xanım, bu mənada və bu mövzuya yəni toxunuruqsa, bu işdə ilahiyyatçıların və düşünə bilən hər bir kəsin boyuna böyük vəzifələr düşür. Hər birimizin boyuna böyük vəzifə düşür. Yəni, əslində, siz kənardan gəlmişsiniz, daha ola bilsin ki, yaxşı. Amma ilk təəssüratlarınız belə. Amma bu işin içində illərlə olan bir adam kimi, yəni mən çox faydalı cücərtilər də görürəm. Yəni, deyək ki, dünən biz sizinlə birlikdə Heydər Məscidində cümə namazındaydıq, onu eləmi? Onu xüsusilə qeyd edirik. Bəli, bəli. Baxın, mənimlə yanaşı möhürlə namaz qılan bir bacımız durmuşdu. Və ondan bir o qədər o yana, yəni ki, artıq bir neçə nəfər əl üstünə kimi namazın qılırdı və yenə də möhürlə namazın qılan eyni bir cərgədə durmuşdu. Yəni, bunun özü çox yaxşı bir göstəricidir. Buna çox təşəkkür etdim dünən hətta oranın işçilərinə, məscididə. Çünki bu böyük sevindirici halda dedim ki, özümü Kəbədə hiss elədim. Bu cümlədən istifadə elədim. Çünki Kəbədə yanımızda namaz qılanlar eyni ilə həm möhürlə, həm əli açıq, əli bağlı, heç mühüm deyil. Bunlar təfərrüatdır. Əsas bilirsiniz nə idi? Bizim eyni məsciddə eyni səcdəyə getməyimiz. Bəssalam. İslam buydu. Baxın, Kəbə ilə müqayisə eləyirəm. Bilirsiniz niyə? Çünki bütün məscidlər Allahın evinin parçaları, şubələridir. Şöbədir də, hər məscid, dünyadakı hər məscid Kəbənin şöbələridir. Kəbə anadır, onlar balalarıdır. Və o balaların içində biz Kəbədəki hissi yaşaya bilmişiksə, o cümə mübarək olub.
Cümə nə vaxt mübarək olur bilirsiniz? Eyni safda, eyni qardaşların namazı ilə mübarəkləşir. Yoxsa cümə onsuz da mübarəkdir də. Bəli. Və yanımdakı bir bacım, həmin o dediyim bacım, bir qədər də mənə daha çox sıx yaxınlaşdı. Və bu mənə doğrudan da mənim qəlbimi riqqətə gətirdi ki, əlhamdülillah, yəni biz bunu da yaşadıq. Sıx safda durduq. Sıx, bəli, sıx durduq. Heç fərq eləmədi. Bəs salam, bununla Azərbaycan yüksələcək. Yəni, inşallah. O məscidi tikdirənlərdən, ümumiyyətlə, Azərbaycanda bu cür namazlar artdığını eşitdim. Çox sevindim buna. Bu belə olmalıdır da, yəni bu bir mərifət deyil. Yəni, belə olmalıdır da. Belə olmalıdır. Bəs salam. Vəsələ xanım, və mənim qardaşım da, bilirsiniz, iki əsas mövzu var da, necə bunu eləyə bilərik? Yəni, biz xaricdə, Avropada bunu necə başardıq ki, 6 ilə bütün... Bütün sünni məzhəblər, şiə məzhəbləri hamısını biz birləşdirdik və bilirsiniz axırda nə dedilər 6-cı ilin axırında? Hocam, asr-ı saadəti yaşadıq. Bu cümlə mənim 6 illik əməyimin təşəkkür cümləsi idi və mənə Allahım dedim, sənə həmd olsun bu cümləni eşitdim. Və mən də onlara dedim ki, Allah qismət elədi 500 nəfərlə biz hac elədik və gənclərlə Rotterdam Universitetində işləyirdim o vaxt. Belə bir, mən də onlara dedim ki, mən də sahabilərlə hac elədim. Hacca getdim sahabilərlə. O cür duyğularla hələ də görüşürük. Yəni, İslam budur. Bilirsiniz, insan necə qürur duyur? Heç bir məzhəbçilik, heç bir siyasi görüş, heç bir dini ayrılıq, firqə, heç bir şey yox idi. Biz Quran və sünnət. Bəs eləyir, inanın artıqlaması ilə bəs eləyir. Və bizim öz kültürümüz, bunu mütləq ekləməliyəm, öz miras adətimiz, ənənəmiz, türk kültürü, Azərbaycan kültürü, yəni onu da birləşdirəndə o qədər zənginik ki, biz cılızlaşdırmayaq da. Elədir. Quran, sünnət və öz kökümüz, bəli, öz adətimiz, ənənəmiz, milli duyğularımız, bunları necə başardıq? Bu sual ola bilər, burada sual ortaya çıxır ki, belə bir qarışıqlıq və bir sünni məzhəbin 8 növü, 8 də növə çeşidə ayrılmışdı. İki məsələdə birləşdirə bildik xalqı. Burada da istəyirəm elə bir, axı ora təcrübə idi da, baxmayaraq ki, olsun da, bat Avropadan bizə gəlsin İslam təcrübəsi, eybi yox. Bir, dini birlik başlığı altında və dini kimlik deyirik buna. Dini kimliyimiz nədir? Allah'a şükür, müsəlman, İslam, müsəlmanlıq. Bu dini kimliyimizdir. İki, milli kimlik. Azərbaycanlı. Bu da, orada da deyirdim ki, türksüz də. Orada da ən çox türklərlə işləyirdim, amma Azərbaycanlı hamı vardı, qarışıq idi. Yəni, iki başlıq altında ərəblər də gəlirdi, başqa millətlər gəlirdi. Onları İslam birliyi, yəni müsəlman kimliyi adı altında toplayırdıq. Digər bizim türkləri və Azərbaycanlılar, ümumiyyətlə Türkmənistan, bütün Orta Asiyadan olan xalqları da Sünni, Alevi, Şiyə hamısı var idi. İnars necə gözəl bir zənginlik idi onlarla. Və o doğrudan əsr-i səadət kimi idi. Heç kim məzhəbə baxmadı. Hamı qardaş, bacı. Və bunu böyük əmək olan həlbəttə Türkiyə Diyanət Vakfını və Diyanət İşləri Başqanlığını, Türkiyə Diyanət Nazirliyini belə deyim. O və oradan vəzifəli olaraq mən getmişdim. Uzun müddətli. Bizim elə bil ki, buradan gediriyə, məsələn, İşləməyə, bax, elə nəsib olmuşdu imtihanından. Ezam olmuşdu siz. Ezamiyyət kimi, məsləki ezamiyyət, belə deyək. Bəli. Bu şəkildə bunu bacardıqsa, biz Azərbaycanı lap gözəl bacararıq. Çox xahiş edirəm gözəl xalqımızdan ki, bu birliyimizi elə bilməsinlər ki, din adına zənginlik eləyirlər. Yox, cılızlaşdırarıq. Çünki ayət elədir, birləşin deyir. Birləşin. Başqa çarəmiz də yoxdur. Yəni, bizim təkrar Suriyə, İraq və ya digər o, Allah bilirsiniz olsun, də müharibə olan ölkələr kimi olmaq istəmirik. Və bizim üçün təkcə bir birlik və bərabərlik mövzusunda bizim qardaşıq da, baxın, Türkiyədə yaxın zamanda 15 Temmuz hadisələri, 15 İyul hadisələri, bunu bilirsiniz, bu çox önəmli bir məsələ idi. O gecə, bilirsiniz, oradaydıq biz və hamı, bütün müsəlmanlar, hansı siyasi görüş olursa olsun, hansı dini cəmaat olursa olsun, hamı toplanmışdı. Tək amal uğruna vətən. Vətən deyəndə Türkiyə necə ayağa qalxırsa, bizdə də elə bir 20 yanvar. Biz bunu unutmayaq da. Onu təzdən yaşamamaq üçün bu birliyi sağlamalıyıq. Buna nə Allah qatında hamımız məsuliyyətliyik. Çünki heç kimimizin haqqı yoxdur ki, başqasının başqa müsəlmanın haqqına girərək özünü qabağa çıxartsın. Elmi psixoloji cəhətdən demək lazımdırsa, bir insan
özünün işini görüb, qardaşının işini görmürsə, yaxşı mənada ki, o da dinə nəsə xidmət eləyir, bunu görmürsə, gizli ego var. Gizli ego və nəfsinin əsiri olub, xəbəri yoxdur. Elə bilir ki, yaxşı iş görür, amma baxın, belə deyim də, onda dini terimlərlə açıqlayım. Nafilələrlə o qədər məşğuldur ki, farzı unudubları. Burada niyyət çox önəmlidir, Vüsarə xanım. Baxın, niyyət. Yəni, niyyət. Mən bu işi niyə görürəm? Yəni ki, bir başqasından üstün olmağa görəmi? İki nədəni var. Üçün... Psixologiyada iki yöndə var. Ya buna tək başlıq adını toplasaq, mənfəət deyirik. Amma deyəcəksiniz ki, mənfəəti də ikiyə bölürük. Bir, maddi mənfəət, iki, mənəvi mənfəət. Mənfəətin hər növü Allah rızasını silər. Yəni, belə də, maddi mənfəət deyir ki, məsələ, bacılar, biz heç bir maddi mənfəətimiz yoxdur, Allah üçün işləyirik. Allah üçün sən qardaşımın da əməyini görməlisən, o bir bacıvın da əməyini görməlisən. Sənin, Allah razı olsun, baxın, belə bir terim çox işlədirəm, Allah düşmanımızın da əməyini itirməsin. Baxın, bu duadır. Əgər xeyrə yönəlibsə, bəli, həmin əməl. Allah üçün niyyət eləyibsə, məsələn, düşman buradakı məqsəd elə düşman deyil. Yəni, siyasi görüşdəki fərqlidir. Fərqlidir. İslama qarşı, amma xeyir olubsa nəsə. Bəli. Burada mütləq onu dəyərləndirməliyik. Qardaşım, mən fikrim, baxın, bunu Türkiyədə çox eləyirdik. Siyasi görüşümüz fərqli də ola bilər. Mən sənə hörmət eləmək məcburiyyətindəyəm. Bu mənim insan olaraq borcumdur. Dini kənara qoyuram. Əxlaq və etik qaydalarına, etik normlara görə. Sən məndən eyni düşünmək məcburiyyətində deyilsən. Mən də səndən eyni düşünmək məcburiyyətində deyiləm. Amma elədiyimiz iş İslama zərər verirsə, nə olar, çəkilək də geri. Yəni, biz axı burada ülvi bir amal, ülvi bir niyyət üzrə buradayıq. Onda belə şeytan sağdan yanaşır da, sizə öz işinizi deyir, süslü, bəzəkli göstərəcək. Allahın razı olduğu qulların arasında necə eləyə bilərik? İslam vəhdət deməkdir. İslam səmimiyyətdir. Baxın, din əxlaqdır. Hər dinin əxlaqı var, İslamın əxlaqı isə ədəbdir. Və bizim ədəb ərkanımız kökdən var idi. Elə bilməyək ki, Allah razı olsun bütün İslam ölkələrindən ki, bizə kömək eləyiblər. Amma o bizim, mən ona təkrar diriliş deyirəm. Bizdə yox idi deyil. Biz sıfırdan ateist olub bizə din öyrətməyiblər, xahiş eləyirəm. Baxın nənələrimizə, baxın o yaşayan canlı abidələrə, hə nə olsun ki, İslam nəzəriyyəsini bilməyiblər. Namaz da var idi, oruç da var idi, düzdür. Bunlar axı indi çıxmıyıb. Bizə nə oldu ki, bəs biz ateizm devrində bu qədər bir bərabər idik. İndi bizə İslam gəldi də biz niyə ayrıldıq? Bu məntiqli gəlmir axı mənə. İslam ayırıcı bir din deyil. Bəs müsəlmanlar, bilirsiniz, belə bir şey var. Elə faktlardan danışaq ki, mümkün olsun da. Mənim gücüm bu dəqiqə müsəlmanların hamısını birləşdirməyə çatmaz. Amma neyniyə bilərəm? Öz üstümə düşən vəzifə öhdə, mən onlara hörmət eləməyi öyrənməliyəm. Buna da deyirik ədəb. Çünki Allah Rasulü deyir ki, özü üçün istəyəni, qardaşı üçün istəməyən, tam mümin etmiş, kamil imana sahib deyil, tam mümin olaraq deyil. Yəni, mən elədiyim, balaca bir nəsə varsa, o qardaşımınkini daha böyük görməliyəm, onun elədiyi əməli. Yəni, nəfis tərbiyəsinə gedir bu söhbətin axırı. Hər kəs öz nəfsini əlində tutan Allaha and içmə kimi söz verməlidir özünə. Ya Rabbi, mən bu niyyətimi səmimi qoyuram və mən inanıram ki, o səmimiyyətlə başlayan, İxlasla başlayan mənlik sözü ortadan qalxmalıdır. Biz varıq, İslamda kollektiv şuur var. Kollektiv şuura sahib olmalıyıq. Yenə deyirəm, dini kimliyimiz, abala bizim nəyimiz əksikdir ki, biz bir-birimizi yiyək. Yox, nəyimiz əksikdir? Dinimiz bir, kitabımız bir, Quranımız, Ramazanımız bir, hamı Ramazanda toplanır. Allah şükür, amma xalqımız mən ümid varam, çünki çox ümitsiz asla, ümitsizlik şeytanlandır bizə yaraşmaz. Sadəcə bir oyandırma söhbəti kimi bunu dəyərləndirin. Yəni, əvvəlki keçmişdəki o birlik bərabər, o insanlığı bəzən tələbələrimə deyirəm ki, yaxşı insan olaq, yaxşı insan onsuz da yaxşı müsəlman deməkdir də.
əxlaq normlarına doğrudan da biz yaxşı mənada riayət eləyə bilsək, Allahın və İslamın bizə əmr etdiyi bir şəkildə görəcək ki, elə yaxşı insan olmuşuq da. Yəni, ibadətlə heç vaxt qürurlanıb da müsəlmanlığımızı ibadətə görə ölçməməliyik. Namazın var, müsəlmana. Yox, yox, qətiyyən. Bunlar, bax, bizi çaşdıran bunlardır da. Onlar borcumuz və qulla Allahın arasındadır. Kimsə kimsənin imanını ölçə bilməz. Kimsə kimsənin ibadətini də dəyərləndirə bilməz. Amma hər kəs hər kəsin əxlaqını və ədəbini dəyərləndirə bilər. Bu göz qabağındadır. Əsalam. Yəni, onda belə çıxır ki, İslam əxlaq dinidir və əxlaqın ta özüdür. Nə qədər ədəbli isək, o qədər müsəlmanıq. Amma bundan da ən əsas mövzuya girim. İslamın bilirsiniz ki, müsəlmanın tərifində deyir ki, əlindən və dilindən əmin olunan kimsə. Müsəlman tərifi budur. Təslim olmuş, epistemolojik açıdan, terminoloji açıdan çox mənaları var. Amma qısacası budur ki, güvənildiyimiz qədər müsəlmanıq. Əssalam. Mənə nə qədər çox insan güvənirsə, mənim İslamım, müsəlmanım o qədərdir. Yəni, çox namaz qılmaqla, çox oruç tutmaqla İslamın müsəlmanlıq dərəcə ölçüsü, takva dərəcəsi heç kim onu dərk eləyə bilməz. Nə qədərdir. Amma güvənilirliklə əlimdən, dilimdən kimsəyə zərər dəymirsə, müsəlmana, elhamdülillah deyə bilərik onda. Çünki Allah Rasulünün sözü, bunlar dəlil, hamısı ayət və hədisləri danışıram sizə. Hı. Yəni, o deyir ki, mənə deyir, iki şeyi qaranti verir, mən deyir, sizə cənnəti qaranti eləyim. Bir, dil, iki namus məsələsi. Dil. Və dili, bu iki dodaq arasındakı dili. Müsəlmanın, müsəlmanın fitnə çıxarması deyir, qatillə bərabərdir. Eş dəyər tutulmuşdur. Elə başa, yəni, görsünüz, güvənilir olmaq. Avropadan qutarandan sonra axırda soruşdum ki, Allah sizə soruşacaq, mən burada sizə 5-6 il neynəmişəm. Çünki bilirsiniz, hesabımız biz Allaha verəcəyik, ən əsas, ona görə yaşamalıyıq. Və necə ki, dünyaya gələndə Allah-u Teala bizə soruşmadı, ey qulum, buyur, gəl. Gedəndə də soruşmayacaq, istədiyi kimi aparacaq, iradəmizin xaricindədir da bu qədər mövzusu. Amma orada, ya Rabbi, şahid ol. Məni gətirdin dünyaya, sənin üçün nəsə eləmək istədim. Hamını niyyət elədi. Bütün qardaşlarım, müsəlmanlarım, bacılar, hamının niyyətində Allahın rızasını qazanmaq. Amma bunu qazanırkən, görəsən, mən kiməsə zərər verirəm. Fikirləşmək lazımdır. Və axırıncı vedada orada soruşdum ki, Allah sizə soruşanda nə deyəcəyik? Neynədim mən burada neçə il? Birinci dedilər, birlik bərabərliyimizi sağladız. Baxın, onların görüşünü mütləq anket eləmək lazımdır işimizdən sonra ki, özümüzə tənqidi və ya eksik tərəflərimizi düzəldə bilək. Birlik, bərabərlik sağlandı, hocam, dedilər. 2. Qıybət qalxdı. 12 böyük bir bölgədən, 70 camidən bəhs eləyirəm mən. 1-2 cami deyil, 70 neçə cami. Rəsmi vəzifə 12 camidə idim, amma 70 yerə gedirdik. Çox Allah üçün çox ehtiyac var idi. Bizim ölkə də elədir. Amma bəlkə ərazi olaraq Allah şükür çox, yəni, böyük və hər kəs İslam üçün hizmət etməyə hazırdır bu dəqiqə. Bizim azərbaycanlar ürəkli millətdir. Belə nə desəz canla başla qulluq eləyəcəklər bu İslama. Və kültür fəaliyyətlərimizi də qeyd elədilər. Yəni iki şeylə bunu başara bildik, türkcə deyim. Çünki birincisi, yenə deyirəm, birlik bərabərliyimiz sayəsində. 2. Güvənilir olmaq. Bu ən çox öyrətildi. Bir də gənclərimizə, bilirsiniz ki, mən ona da sizin proqram vasitəsilə çox qısa deyinim. Gənclərimizin bu dəqiqə istər dində olsun, istər olmasın, ümumi ailə mövzusu çox məni narahat elədi. Boşanmaların artmağı gənclərimiz üçün. İslam hər yönüylə birlik dinidir. Ailələri də bir tutan bir dindir. Bunu unutmasın gənclərimiz. Və buradan tövsiyə eləyərdim. Yenə Avropada elədiyimiz böyük təcrübələrdən biri də evlilik məktəbi açırdıq. 6 aylıq kurs görürlər nişanlı gənclər və ya nişanlı olmayan gənclər, qızlar, oğlanlar, atalar, analar. 4 bölümdən eləyirdik bu dərsləri və 6-cı ayın axırında sertifikat veririk və bunlar evliliyə hazırdır.
Ah, nə gözəl. Bilirsiniz necə, məsuliyyətlidir. İslam'a görə də, yəni peyğəmbər örnəkliyində onun öyrətiləri ilə evlilik məsələləri. Onda inarsınız necə şuurlu bir evlilik olur. O qiyməti bilirlər. O evliliyin birlik, bərabərlik. Buna çox ehtiyac olduğunu hiss edirəm. Çox. Yəni bu dəqiqə, çünki bizim din, baxırıq ki, dindar da ayrılır. Dindar olmayan da ayrılır. Demək ki, bir birləşdirici nəsə olmalıdır bizim həyatımıza. Niyə bizim nənələrimiz daha çox əziyyət çəkirdi? Niyə ayrılmırdılar? Onların ekonomik vəziyyəti yaxşı, indikindən yaxşı idi? Yox. Amma şükrü bilirdilər. Evliliyin kollektiv şuur olduğunu bilirdilər. Vəhdətdir, ailədən başlayır vətən. Vətən, o ailələr balaca vətəndir. Baxın, belə fikirləşək də. Ona görə bilmirəm necə kömək, əlimdən gələn hər şeyə hazıram. Məsələ xanım, çox önəmli məsələyə, yenə də dediyiniz bütün məsələlər son dərəcə önəmli və günümüz üçün o qədər, yəni ki, doğrudan da həll olması vacib olan məsələlərdir və mən istəyirdim sizə deyim ki, biz vəhdət, məsələlər arasındakı vəhdətdən danışırıq, dinimiz daxilindəki vəhdətdən, amma ailələrimiz bugün ciddi şəkildə dağılırsa, baxın, vəhdətə burada böyük ehtiyac var. Bugün illərdir biz bu məsələ ilə bu ayrı bir məsuludur. Bu ayrıca bir vaxtım yoxdur deyəmizdə bu məsələ üzərində xeyli dayandıq. Yəni və dönə-dönə dayanırıq. Çünki o qədər vacib məsələdir. Cəmiyyətin parçalanmağı ailələrin parçalanmağından başlayır. Bu günləri təəssüflər olsun ki, rəsmi statistik məlumatlara görə hər qurulan 3 ailədən biri boşanır. Hər qurulan 3 ailədən biri boşanırsa, görün cəmiyyətdə hansı proses baş verir. Yəni biz hər birimiz çox məsuliyyətli olmalıyıq bu məsələdə. Hansı dinlə danışa bilərik onda? Baxın, bu vəziyyətə düşübsə xalqımız. Vəhdətdən, bərabərlikdən danışırıqsa, bunun içərisində səbir var, bunun içində şükür var, bunun içində bir çox, yəni ki, nənələrimizdən dediniz, bəli, hansı əziyyətlərə qatlaşmayıblar. Bugün elə nümunələr də var, əziyyətə qatlaşır, amma ailəni qoruyur, qorumalıyıq bu ailəni. Bəs imtihanımız nə ilə olacaq? İlk imtihanda ayrılmağa qərar verən gənc qızlarımızı gördüm. Yəni, mən bir həftə, 5 gün sempozium idi, 2 həftə gün belə çox qısa müddət xalqın içində ola bildim. Amma inanın, o qədər ürəyim ağrıdı. Bu biz deyilik, nə olub bizə? Güya dinə gəlib biz daha betər olmuşuq. Olub bizə? Bəs din axı, belə deyim də dinin tərifini. Din insanda var olanı mükəmməlləşdirən bir unsurdur. Din gəlməklə biz daha da mükəmməl olmalıydıq. Onda deyərdik ki, hə, bu İslamdır və nümunədir. Elə olmuşuq ki, var olan şeyimizi itirmişik, ədəbi, mədəniyyəti, şükürsüz bir xalqa çevrilmişik. Yəni, hamı baxıram isyanda, hamı baxıram şikayətdə. Halbuki, mən görürəm kənardan ki, Azərbaycan bu dəqiqə hansı səviyyəyə gəlib. İnanın, Avropada görmədiyim şeyləri gördüm mən burada. İstər texnologiya, istər fiziki, bunun üçün də dəvlət böyüklərinə təşəkkür eləyirəm. O qədər böyük inkişaf var Azərbaycanda. Nə olar, bu Allah bu Azərbaycana verdiyi nemətin dəyərini bilək, bilməsək geri alacaq Allah. Bəli. Allah verdiyi nemətin dəyərini bilməyənlərdən geri alır. Amma nə deyir? Nemətimə qarşı şükr edin ki, artırım deyir. Bu əmirdir bizə. Çox şikayətlənirik, bəli. Yəni, desəz ki, nəyə gözünüzün önündə çox diqqətinizi çəkdi Azərbaycan üçün? Şükürsüzlük. Bəli. Və salam. Bəli, şükürsüzlük. Hər ekonomik vəziyyət, bir də ekonomik kriz deyirlər. Heç də mən dünən şəhəri gəzmişəm qısa bir müddət. Hardadır dedim ekonomik kriz? Hamı kef eləyir, Allaha şükür. Azərbaycan xalqı çox şükür, xalqıma sevinirəm. Bəli. Daha da yaxşı ola bilər, amma şükür eləyək ki, Allah artırsın. Bütün cəmiyyətlərdə Risale xanım, hər yerdə sıxıntı var. Ciddi sıxıntısı, problemi olan, xəstəsi olan, yəni bunsuz mümkündür. Həyat, yaşamaq budur da. Bəli, yaşamaq budur. Amma bunun içində yaxşını görmək, bu çox vacibdir. O yaxşını görüb ona şükr etmək, bu çox vacibdir. Və mən Risale xanım, yeri gəlmişkən, mübarək, müqəddəs Quran-ı Kərimdən Ali İmran surəsi 105-ci ayəni istəyirəm yeri gəlmişkən səsləndirim. Açıq-aşkar dəlillər gəldikdən sonra bir-birindən ayrılan və ixtilaf törədən şəxslər kimi olmayın. Onlar böyük bir əzaba düşər olacaqlar. Allahın ipinə sımsıqı sarılın ayətidir. Yəni Ali İmran çox gözəl, çox. Bəli. Biz vəhdət mövzusunu elə bir sonlandırmaq için herhalde ne kadar hələ vaxtımız var. Var, elhamdülillah, hələ bir 15, bəli. Rahatlıqla deyək ki, bu vəhdət mövzusunda kollektiv şuur və birlik bərabərliyimizi qorumaq üçün hər kəs əlindən nə gəlirsə buyursun. Yəni, nəfsin qabağa çıxmağı deyil. Qoy bacı qabağa çıxsın.
nə ürəyimizdir. Bir də mənim ən çox köməyimə gələn bir ayət var, onu da sizlə paylaşmaq istəyirəm. Aranızdan bir fasik xəbər gətirdiyi zaman deyir, onu araşdırın. Məncə bizi yıxan buz budur. Üzə deyə bilməyən insan, bunu da həmişə deyirdim ki, vallahi, billahi, üzə demək arxadan danışmaqdan daha asandır. İnanın asandır. Onun məsuliyyəti var. Yəni, çünki onun davamı var. Yəni, o fitnə çıxardan necə ki, qatillə bərabər tutur Peyğəmbərimiz. Belə bilək ki, bu vəhdəti birləşdirib çağıran, fitnəni ortadan yox eləyənə də deyir, qeybəti qaldırana 100 şəhid səvabı verilir. Həmişə fikirləşirdim ki, nədən 100 şəhid səvabı belə bir bir nəfərə necə verilə bilər qeybəti kəsən, fitnəyi yox eləyən. Sonra başa düşdüm ki, fitnə elə böyük bir ateşdir ki, yəni qığılcım ikən onu söndürə bilməsək, ateş olacaq və o ateş bizim özümüzü də yandıracaq. Bu nədənlə nəsə bir şey eşidildiyi zaman mütləq gedib onu araşdırmaq lazımdır. Bu ayətlə bizə əmr olunub. Bu keyfi bir məsələ deyil, mənim sənin görüşün deyil. Allahın əmridir. Mütləq onu araşdırın. Doğrudan da araşdıranda görürsünüz ki, heç bəlkə də səhv başa düşüblər. Suizan olub. Baxın, zan. Zanın çoxundan qaçın, deyir Hucurat surəsində yenə. Bu nədənlə bu bizim üçün ən çox birlik bərabərimizə mani olan, mani törədən əsas unsurlardan biri də bu nəmmanlıq, dedikodu, fitnə, arxadan danışma və ya şübhə, suizan, bunları saya bilərik. Bunları ortadan hamısını qaldırmaq üçün açıq bir şəkildə problem nədirsə, o insanla, o şəxslə onu həll eləyib və ya toplumda bir, ümumiyyətlə cəmiyyətlərdə bu çox ola bilər də. İnsanoğlu nə qədər varsa, fitnə də o qədər var. Hətta şeytandan deyirlər, məncə insan öz nəfsinə bir baxsın. Şeytan bu dəqiqə əlini qoyub bizə baxır ki, bunlar nə eləyir. Çox şeytana atırlar. Şeytan əlbəttə ki, insanın öz işindədir onsuz da, amma buna artı bir də bizim nəfsimiz qarışıbsa işə, onda heç cür işin içindən çıxa bilmirik. Yəni, bilirsiniz, gözəl bir söz var, deyir, əl-ədəbu qablə ilmi. Ədəb ilmin önündədir. Belə deyək, onda biz mənəvi əxlaqımızdakı dəyişiklikləri, bu mövzuya da girim, o birlik-bərabərlik mövzusundan biraz bəlkə kənar görünəcək, amma onu aparıb çıxardır. Dolaylı yollardandır da. Həm Quranı oxumaq, amma Quranı oxuyarkən də doğrudan da az bilib, az əməl eləmək. Elə bilməyək ki, biz nəsə çox biləcəyik. Ömrümüzün axına kimi biz oxuyub qutara bilmərik. Bu dəryadır. Bilirəm deyəndə həlak olur insan. Bu birlik bərabərlik mövzusunu əsas problemlərinə deyinsək, hardan gəlir bu problem? Niyə biz beləyik deyə sual verilsə, ortaya bu çıxacaq. İki nədəni var. Baxın, bir kibir, iki inad. Yəni, əslində mən dini cəmaatlarımıza da öz qulağım və nəfsim onlardan mənə daha yaxındır da, əvvəl özüm eşidirəm. Yəni ona görə birinci özümə deyirəm, sonra ətrafa. Belə fikirləşək ki, şeytan çox böyük alim idi. Düzdür. Bəs nədən iblis oldu? Kibirlən. Amma bir kibir, iki kibirindəki inadınla. Onda belə biz o vəsifləri daşıyaraqsa, elm adına kibrə qapılarıqsa, şeytani yoldan getmiş olarıq. Amma çox gözəl bilgilərimiz ola bilər. Amma dediyim, ədəblə birləşməzsə bu elm, şeytani vasıf daşıyan alimlər ola bilər ki, lap da bizim, baxın, Quranda, Allah-u Teala Quran-ı Kerimdə bizə tez-tez ləməhdudin ayətini xatırladır. Hər mövzuda həddi bilin deyir. Yəni, bir qadın, bir kişi, baxın, əxlaq təkcə qadın üçün deyil ki, erkəyin, kişinin ədəblisi də məqbuldur hər zaman. Əxlaq bütün dinlərin təməl şərtidir bizə görə. Yəni, inanc, əməl və əxlaq üzərinə inib bütün ilahi və bəşəri dinlər. Bu nöqtəyi nəzərdən İslamın əxlaqı da ədəbdir. Ədəb bəs nədir deyəndə, ədəb həddi bilməkdir. Siz həddi biləndən sonra hər şey eləyə bilərsiniz, amma hər mövzuda həddi bilmək lazımdır. Və o qədər gözəl bir dinimiz var ki, baxın, necə ki, bütün dinlər əxlaq üzərə inib, bəs əxlaqla ədəbi də çox qısa ayırım sizin üçün, daha rahat olacaq. Çünki əxlaqı biz qarışdırırıq bəzən ədəblə əxlaq kəlmələrini. Baxın, əxlaq sosial bir kəlmədir və xaricə yönəlik, dışsal deyirik buna, topluma yönəlik bir ifadədir, bir kavramdır.
Amma ədəb içsəldir. Yəni, mən tək olanda da Allah məni görür. İhsan mərtəbəsidir. Bu, daha dərin bir mərtəbədir. Və insan tək başına olanda belə, xəlbətdə belə ədəb, baxın, deyirlər, hamam ədəbi və ya digər bölümlərdə olan insan müsəlman, yenə ədəb sözü hər yöndə bir bizim sərhədimiz var da, hüdudumuz var. Bu nöqtəyi nəzərdən insan harda olursa olsun ədəbli olmalıdır müsəlman, əxlaqlı olmalıdır o ayrı toplumda. Vüsalə xanım, elə dünən biz baxın bu barədə də danışırdıq, bugün xanımların elə körpə vaxtından uşaqları kiməsə himayəsinə verib işə qaçmaları özü ciddi bir problemlər yaradır. Bunu mən sonrasında yəni, bu mütləq demək istəyirəm. Bir mövzudur, bəli, buyurun. Siz çox buyurun. Vaxtımız dardı ona görə. Mən bilirsiniz xanımlara nə deyirəm, bizim Azərbaycan xanımlar çox fədakar olub da həmişə. Amma Allahın bizə yüklədiyi kod, qadına yüklədiyi kod bu deyil. Deyil, yox. Deyir ki, əvvəl ailən, əvvəl uşaqların, yoldaşın. Xahiş edirəm qadınlarımıza. Baxın, hə, deyəcəksiniz ki, işləmək. İşləmək qadına farz deyil. Üç dəfə də açıqlaya bilərəm bunu. Bir, nafilə deyərək, İslam qadına işləmək icazəsi, ruhsatı verib, amma azimət deyil. Yəni, qadın imkanı olmayanda işləyib yoldaşına kömək eləyə bilər. İslam çox gözəl bir din, çox demokratik bir dindir. Yəni, bunu Allah bizə ən axırıncı din olaraq seçib də, siz yaradıcıdan və ya biz daha yaxşı bilmirik ki, qadın üçün nə lazımdır. Hə, indi deyəcəksiniz ki, işləyirsiniz. Mən işləyirəm, ancaq mənim məsləyim davətdir. Allaha müəllimlik belə yaxşı mövzudur ki, tərbiyə elə bilirsiniz həm özünüzü, həm ətrafı. Yəni, bəzən də deyir tələbələrim, hocam siz çalın, deyirəm, mən Allaha anlatmasam işləmərəm də, belə düşünün. Amma işləmək var qadınlar üçün İslamda. Sadəcə özlərini çox yükləməsinlər. Allah qadına dünyada rahat yaşamaq üçün kişilərə vəzifə verib ki, onlara yaxşı baxın. Əmanət də olar sizə. Bu mənada kişilərin boyuna vəzifə bəli, düşür. Bəli, kişilərə iki dəfə vəzifə düşür. Bəli. Amma biz deyirik ki, yox, qoy, mən də nəsə. Amma sən özün işləyib, uşağı tezdən himayə verirsiniz. Bir də mən dünya, umum dünyada bu psixologiyasında 0-6 yaş deyirlər. Xeyr, İslamda 0-9 yaşdır. Ön ərgənlik yaşına kimi ana uşaqları ilə olmalıdır birlikdə. Baxın, heç bir himayəyə, heç bir baxıcıya verməyin uşaqlarınızı. Çünki o devir elə devirdir ki, uşaq qocalana kimi, yaşlanana kimi o 9-6, bilinç 6 ortaya çıxır. 6 yaşa qədər çıxır, amma 9 yaşdan sonra o ən uşaqlıqdan aldığını çölə verir. Beyin bilinç 6-nı ətrafa göstərir. Yəni, gənclərimizin bu dəqiqə bu hala düşməsi uşaqlıqlarının gözəl keçib-keçməməsinə bağlıdır. Gözəl ana tərbiyəsi ilə, ana ilə böyüyən uşaqlar çox sakitdir. Toplumda da belə necə hırçın deyillər də, çox sakit bir gənclik keçirirlər. Amma anadan uzaq, işləyən ananın uşaqları, indi bu araşdırmaların çoxdur da, bu mövzu ayrı bir mövzudur. İşləyən anaların uşaqlarında isə doğrudan da çılğınlıq, zərər vermə, belə şeyləri daha çox görüblər Avropa araşdırmalarında. Buna görə İslam bizim üçün ən gözəl dindir. Ən başda birlik, bərabərlik, yenə deyirəm, ailədə, anayla, atayla, uşaqların birlik, bərabərliyi ilə başlayır və onlar kiçik bir devlətdir, kiçik bir vətəndir. Bu mövzu ilə əlaqəli vəhdət mövzusunda da Allah hamımıza o birlik, bərabərlik şuurunu nəsib etsin deyirəm və çox sağ olun deyirəm sizə. Mən sizə çox təşəkkür edirəm. Doğrudan da bugünkü söhbətimiz müxtəlif, yəni ki, istiqamətlərə yönəlsə də yenə də mövzumuzun əsas özəyi birlik, bərabərlik oldu. Hörmətli dinləyicilərimiz, uca Allahın birləşdirdiyini ayırmamaq, vahid, güclü olmaq arzusu ilə sizinlə sağollaşırıq. İnşallah gələn şənbə saat 11-də yenidən görüşəcəyik sizinlə. Sağ olun, Allah amanında qalın.